Cama tan turpağın, öz cama tan turpağın, cama tan turpağı vermiyor. Özü pul kadar. Satıram de, turpağı satıram de. Benim turpağımı satıyor, öz cama. Ay kalk, ay el, ay hükümet. Benim öz turpağım, hükümet bana turpağı verip onu satır. Astara rayonu Şahağazı kəndinin sakini keçmiş bələdiyyə sədri haqqında maraqlı faktlar səsləndirib. Sakin qeyd edir ki, ona məxsus çay bağını satan bələdiyyə sədri indi çay bağını yandırır ki, yararsız hala düşsün. Yəqin ki, bu da təzə prezidentdir. Vəzifədə olduğu müddətcə nə var nə yox hamısını keçirirsən öz yaxınlarının adına, vəzifədən gedəndən sonra isə xalqın yaxasından düşmək bilmirsən. Ümid edirik ki, məsələ öz həllini tapacaq. Sürək yandırdım burayı, məhvələdim burayı, özü qutlaq sağlaşırdım. Yunca atıb satsın 8 ay. Camatın turpağın, öz camatın turpağın, camata turpağı vermiyor. Özü pul qədər. Satıram de, turpağı satıram de. Mənim turpağımı satıram, öz camat. Ay qalq, ay el, ay hükümət. Mənim öz turpağım, hükümət mənə turpağı verib, onu satır. Bu nə demə, bu da, bu da, bır basıb. Nə bizi yaxına bıraxır, nə də bizi... Nə də çay dərməyə bıraxır. Ben satıram, nə satıram, turpağı satıram. Astaranın Şahağazı kəndidir. Bura mən keçmişəm, bizim Əmələk bayının çay bağısıdır. Bizim çayları görürsən nə günə qoyub. O keçmiş bələdiyyə. Bizi saymır, saymamazlıq edir, bizim çay köllərini hamısı kəsib yandırır.